Faik, müzikimizi seslendirirsen. Üzünü tut bile. Aç, üzünü açma hele, üzünü açma, üzünü açma. Üzünü açma, üzünü açma. Demek ki, həqiqətən də bir qadına nə qədər diqqət yetirərsən, nə qədər saygı qoyarsan, nə qədər hörmət edərsən, nə qədər sevildiyini ona hiss elətdirərsənsə, qadın bir o qədər də gözəlləşər. Amma qadından qadına fərq var, ədalı olma, qadına əda naz yaraşır, bax o da var İsmirə xanımda. Bu artıq onun genetikasıdır, onun ruhudur, onun kübarlığıdır. Həm də onun da həyat tərzi asan deyil, olmayıb və hələ də davam eləyir o çətinliklər. Sadəcə olaraq bu çətinliyə rəğmən o kübarlığını qoruyub saxlaya bilmək, o üzündəki o təbəssümü, o qadın vüqarını, qürurunu qoruyub saxlaya bilmək hər bir qadın üçün, mən arzulayardım hər bir qadın bunu bacarsın. Bacarsın. Anara da halal olsun. Və Anar, mən sənə təşəkkür eləyirəm. Halal olsun. Mən sənə ona görə təşəkkür eləyirəm ki, bilirsən, gəlin də bəzəmək olar, xanımları da bəzəmək olar, onları gözəl bir tədbirə, məclisə yola salmaq olar, onları görüşə, gözəl görüşə yola salmaq olar, onları bəzəyərsən və görüşə gedəcək, kimi toya gedəcək, kimi şadlığa gedəcək, kimi tədbirə gedəcək. Amma bir insanın sosial olaraq həyata baxışını dəyişə bilmək, bax, o həyatın qoynuna gedən bir qadının, mən düşünürəm ki, həyat qoynuna yola salırsan, sən o sosial o yükləri götürdüyün zaman. Çünki bir qadına bu özgüvəni vermək artıq onu bir məclisə gedişindən belə daha önəmlidir.
Yani çünkü onun içinde özüne bir inam yaranır. O kadın olduğunu hissedir. Senin tokunuşun bak budur. Ben teşekkür ediyorum sana ki sen bu kadınlara, bu hanımlara, bu zarif varlıklara bu hoşbəxtliyi bəxş eləyə bilirsən. Bəli, bəlkə hər şey onsuz da andır. Hər şey andır. Hisslənmək də andır, sevinmək də andır, gülmək də andır, ağlamaq da andır. Bunlar hamısı bir anlıqdır. Bəli, bu makyaj silinəndən sonra o yenə də öz əksini güzgüdə görəcək. Bəlkə yenə bədbin notlara köklənəcək. Bəlkə nəsə olacaq bilmirəm, amma o anın xoşbəxtliyi dünyada heç nəyə dəyməz. Həqiqətən, heç nəyinə müqayisə olunmaz. Təşəkkürümü bildirirəm. Bu geyim sənə hardandı? İlk öncə axşamınız xeyir olsun, hamınızı deyirəm. Hamınızı salamlayıram. Bu xanıma da indi yəqin ki bir saat qalıb, ya az vaxt qalıb başarılar. Geyim üçün mən Gülbən xanımdan getmişdim. Geyimimi o seçib, Gülbən xanım seçib. Sağ olsun Gülbən. ATV-nin işçisi geyimimi o seçib. Bravo, bravo Gülbən. Və mən, Zaur müəllim, ömrümdə, həyatımda bugünkü qədər xoşbəxt olmamışdım. İnan ki, olmamışdım. Qızları bir yandan Nərgiz, bir yandan Nigar balamın dərdi səri, bir yandan özümün kimsəsizliyim məni öldürürdü, yorurdu, yıxırdı məni. Mən bu günlərim inanın ki, mən hər nə qədər desəm, mənim üçün azdır. Kübra xanım, hamınıza çox təşəkkür edirəm. Məni dəstəklədiyiniz üçün, Zaur müəllim. Mən bu kanala gələndə, bu verilişə gələndə inanın ki, nə halda gəlmişdim, yadınızdadır da sizin. Sizin bizə sahiblənməyiniz, sizin bizi nələr eləmədiniz ki, yəni biz biraz da olsa bu dərdlərdən uzaqlaşaq. İnanın ki, mən bu günlərim burada durub balalarımla əgər bu səhnəni bölüşürəmsə, sizlərlə bölüşürəmsə, dərdimiz nə, sərimiz nə, tək mən yox, hamımız burada. Mən hamıya təşəkkür edirəm. Mən başda bizim Ləsən komandasının rəhbəri olaraq sizə, Zaur Baxşəliyeva. Ondan sonra bütün burada çalışan bizim Ləsən əməkdaşlarına, işçi kollektivinizə, ekspertlərimizə ki, həqiqətən də düzdür, qalmaqallar da olsa, nə də olsa, biz bir ailə kimiyik burada. Kimisə xoşuna gəlir, kimisə gəlmir, qoy olsun, hər şey xoşumuza burada gəlir. Bəli, olsun.